Lənkəranda 20 yanvar şəhidlərinin xatirəsinə həsr olunmuş Taekwondo üzrə açıq rayon birinciliyi keçirilib. Yarışda Astaradan olan idmançılar da iştirak ediblər. Birincilik uğrunda 50-yə yaxın idmançı mübarizə aparıb. Yaş kateqoriyasına gəldikdə isə uşaq və yeniyetmə taekwondoçular qalib adı uğrunda yarışıblar. Yarış eyni zamanda təcrübə xarakteri də daşıyıb. Ənənəvi olaraq keçirilən açıq birincilikdə qalib gələnlər rayon yığma komandalarının heyətinə cəlb olunacaq. Yarışın sonunda fərqlənənlərə diplom və medallar verilib. Məqsəd də yetişməkdə olan yeniyetmə və gənc nəslin milli ruhda tərbiyə olunması və ümumiyyətlə, vətən uğrunda, torpaq uğrunda şəhid olunmuş, azadlıq uğrunda şəhid olunmuş insanların xatirəsini yad eləmək və onlardan örnək götürmək və azadlığımızın qədrini bilməkdən ötəri zəmin yaradır və bütün bu idmançılarımız da həm yarış təcrübələrini artırırlar, eyni zamanda gənc məşqçilər, gənc hakimlər burada təcrübə toplayırlar, müxtəlif bundan da uğurlu böyük yarışlarda çıxış eləməkdən ötəri.